Bu de. Para parası bunu. Həkimlərin komissiyasına. Gördün, qədrimi bil. İndicə eşitdim ki, səndən gələnlərin hamısını aparılır birbaşa fronta. O ki qaldı Haşimovun mülkünə. Bir tərəfi Haşimov döngəsi, digər tərəfi isə Mikhailovski küçəsinə çıxan bu əzəmətli 4 mərtəbəli mülk çox məşhur idi Bakıda. Aşağıda gördüyünüz eyvan bizim mənzilimiz olub, ata mənzilimiz. Hal-hazırda mən binanın qarşısına keçərək Haşimov mülkü ilə sizi daha yaxından tanış etmək istərdim. Xatırlatmaq istəyirəm ki, bu mülk Mikhailovski küçəsində yerləşən ən əzəmətli binalardan biridir. Haşimovun mülkünün iki qapısı var idi. Qapının biri mənim düz qarşımda, digəri isə bir qədər kənarda idi. Maraqlıdır. Burada Haşimov sözü yazılmışdı. Çox təəssüflər olsun ki, sonuncu bərpa işləri zamanı həmin o hərflər itirilmişdir. Bilmirəm niyə görə bu adı buradan sildilər. Halbuki bu binanın tarixi ilə bağlıdır. Haşimovun mülkündə Haşimov döngəsindən çıxarkən, bax təxminən bu yerdə Hüseynov qardaşlarının çini qablar malları vardı. Dünyanın müxtəlif yerlərindən çox zərif çini məhsulları gətirər və burada satardılar. Onun yaxınlığında isə təxminən bu yerdə bir mağaza var idi. Əliyev qardaşlarının cəvahir mağazası. Dünyanın bütün ölkələrindən gətirilmiş ləl cəvahiratın ən yaxşıları burada satılardı. Burada bir dəfə qəribə bir hadisə baş verir. 1918-ci ildə bir general və iki polkovnik bir gün Cəvahir Furuşun mağazasına daxil olurlar. General əyləşir, polkovniklərdən biri isə generalın arvadı üçün, xanımı üçün gözəl bir, bahalı bir ləl cəvahirat almağı xaiş edir. Onun qarşısına hər cür ləl cəvahirat qoyulur. Polkovnik çox bahalı bir zinət əşyasını seçir və yanında pulu olmadığından generalın evinə getməyi söyləyir. General isə burada qalacaq deyir və digər polkovniklə əşyanı götürərək çıxıb gedir. Vaxt keçir, 1 saat, 2 saat, 3 saat Cəvahir Furuş bir qədər təlaşa düşür. Polis çağırır. Polis gəlir və məlum olur ki, əyləşən general heç də general deyilmiş, lal və kar imiş, nə danışa bilir, nə də eşidirdi. Əli ilə başa salır ki, onu məcbur ediblər, möhtəkirlər, silahla qorxudublar və çıxıb gediblər. Bax, belə bir hadisə burada baş vermişdi. Bu yerdə olan məşhur mağazalar içərisində bir qədər irəlidə Şəhşəə adlı bir dükan da var idi. Burada da çox bahalı qabqacaqlar satılardı. Dünyanın hər yerindən gətirilmiş bahalı qabqacaqlar, qəndillər və digər zinət əşyaların ən məşhur satıldığı yerlərdən biridir. Haşimovun mülkü Azərbaycan kinosunda da məşhur yer olaraq, məkan olaraq göstərilib. Heç elə şey olar ki, sən gecikməyəsən? Şəhşəə mağazasının yerində sonrakı dövrlərdə Firuzə Cəvahir mağazası var idi. Həmin o mağazadan mal alan bir xanım Şəfiqə Məmmədov o obrazı ifa edib. Yadınıza gəlirsə, İstintaq bədii filmində o burdan öz həyat yoldaşı ilə, seyfi ilə çıxır, təxminən bu hissələrə qədər gəlir və taksi deyə səslənir. Həmin epizod burada lentə alınıb. Görərsən necə bahalı hədiyələr gətirəcəklər onlara. Heç bizimki də pis deyil. Amma geriyə üstünü yazdıraq. Yadıgardır da. Burada taksi tapmayacaq. Gedək. Sən bilən mən mütləq orada olmalıyam. 2-3 dəfə zəng eləyib. 2 gündən sonra toyudur. Bəlkə məsləhətləşmək istəyir. Mən nə? Kömək zəd lazımdır bəlkə, nə bilmək olar. Taksiyə, tez ol. Binanın içərisi də göstərilib. Bayır tərəfin göstərilməsi şərti ilə. Yadınıza gəlirsə, bir cənub şəhərində bədii filmində filmin qəhrəmanı Həsən Məmmədov
bax burada dayanır. İçəridən isə həmin o jurnalist xanım onu görür və pəncərədən ona baxır. Tofiq Tağızadənin ekranlaşdırdığı Aşınmalılan bədii filminin bir epizodu da Mikhailovsk küçədə Bakının ən zəngin küçələrindən birində lentə alınıb. Aşınmalçı bax bu küçə ilə hərəkət edərkən az qalır ki, faytonun altına düşsün. Faytonda isə Süleyman əyləşmişdi. Yadınıza gəlir həmin epizod. Sen de görürsün sen de. Ben bir şey ben ne olur. Nece sarayda. Nece olacak gör sen de. Bilirim. Sır. 2 küçenin kesiştiği bir yerde tam gayri adi bir formada değil. 2 küçenin tam kesişmesinde Çanakkale lokantası kimi tanınan bir yer məhz buraymış. 2 mərtəbəli tikilidən ibarət idi və köhnə fotoxronikada siz onu tam aydın olaraq görə bilərsiniz. Qeyri-adi bir yer idi və Çanakkale lokantasında Bakının ən məşhur restoranlarından biri yerləşirdi. Bura həqiqətən şəhər əhalisi arasında çox məşhur yerlərdən biri idi. Axşam saat 10-da işə başlayar və musiqinin səsi səhərə qədər davam edərdi. Sonrakı dövrlərdə bura kinoteatra çevrildi. İlk olaraq 20-ci illərin ikinci yarısından etibarən Qızıl Şərq kinoteatrı, daha sonraki dövrlərdə Azərbaycan kinoteatrı kimi təşəkkül tapdı. Kinoteatrın qarşısında olan Natəvanın heykəli 1960-cı ildə Ömər Eldarov tərəfindən işlənildi və buranı əlamətdar edən məkanlardan birinə çevrildi. Tam əminliklə söyləyə bilərik ki, Bakıda çox nadir hallarda rast gələn 2 küçənin kəsişməsində yerləşən Çanakkale lokantası, indiki Azərbaycan kinoteatrı bu yerə xüsusi gözəllik bəxş edən tarixi məkanlardan biridir. Hər bir daşın öz yaddaşı, hər sirrin bir sirdaşı. Paşumovun mülkünün yanında daha bir bina var. Bu binanın 3 mərhələdən ibarət tikilməsi aşkar göz qarşısındadır. Diqqət yetirin, ilk 3 mərtəbə, daha sonra ona əlavə olunmuş daha 3 mərtəbə və sondakı 1 mərtəbə. Bu binanın yalnız 1-ci mərtəbəsi inqilabdan əvvəl tikilmiş və altında Kələntərov pasajı yerləşirmiş. Çox sadə arxitektura üslubuna malik olsa da, burada vaxtilə Kələntərova məxsus pasaj yerləşirdi. Bu yerdə pasajın nə olduğunu sizə izah etmək istərdim. Daha çox iki tərəfi satış yerləri, nöqtələri olan və ortadan keçid olan yerə pasaj söyləyərlər. Bu, fransız sözüdür. Bakıda bir sıra pasajlar olmuş, onların yalnız bir tərəfi ticarət məntəqələrindən ibarət olub. Belə keçidlər Vətən Kinoteatrının yanındakı pasajlar, Kitab pasajı, Daxili İşlər Nazirliyinin yanındakı pasaj və s.lərini misal göstərmək olar. Deyilənə görə şəhərdəki ən gözəl xalçalar və ibadət etmək üçün kiçik xalçacıqlar da burada satılardı. Ən gözəl və ən dəyərli mallar üçün insanlar məhz Kələntərov pasajına gələrdilər. Əsuslar olsun ki, internet resurslarda və kitablarda Kələntərovun özünün şəxsiyyəti barəsində məlumatlara rast gəlmək çox çətindir. Belə eşitdim ki,
Kələntərov ikinci dərəcəli, ikinci gildiyalı bir tacir olub və ona məxsus olan binalar, tikililər çox azdır. Onun haqqında ümumiyyətlə qeyd etdiyim kimi məlumatlar azdır. Amma bu yeri tarix yadında saxlayıb. Mikhailov küçəsindəki sizə təqdim etmək istədiyimiz sonuncu tarixi məkan Kələntərov pasajıdır.